da içeriden bir maraqlı bir şey tapmışım, xəritə tapmışım. Bunu yuxarıdan tut. Böyük Ermənistanın. İşğaldan azad edilmiş Laçın rayonunun Güləbrit kəndində erməni işğalçılarının məktəbdə istifadə etdikləri separatçı xəritəni əsgərlərimiz nümayiş etdiriblər. İşğalçıların tədris etdikləri bu xəritə Türkiyə, Gürcüstan, İran və Azərbaycan Respublikalarının ərazilərini əhatə edən Böyük Ermənistan adlandırdıqları qondarma dövlətin xəritəsidir. Hazırda bura Ermənistanın Laçının Güləbirt kəndindəki məktəbi olub. Bura məktəbdir, indi içəridə də məktəblərdə ancaq içəridən hərbi kitablar, ancaq kitablarda hərbi dərslərin studentləri. Bura nə olubsa bilmirəm, burada ancaq hərbi studentin vurublar, pəncərəyə şüşə qırılıb onun yerinə vurublar. Burada içəridən bir maraqlı bir şey tapmışıq, xəritə tapmışıq, bunu yuxarıdan tut. Böyük Ermənistanın öz xəyallarında qurduğu xəritəsini tapmışıq, xəyalları puç olub hələlik. Dənizdən dənizə Böyük Ermənistan. Bura Xəzər dənizi, Bakının, baxın, buradan bir balaca, Azərbaycanın bir balaca yuxarı hissəsi qalıb. Buradan bölüblər, bura güyəki Ermənistanın, Böyük Ermənistanın ərazisidir. Bura vitaminin çox yüksək olduğu üçün. Bura İranın ərazisidir. Bura İranın ərazisidir. Bura da Van Gölü, Türkiyənin ərazisidir. Bəli, burada faktik olaraq, yəni Türkiyə ərazisinə qədər giriblər.